Nə oldu? Ailəm dəydi bir-birinə, nə olmalıdır da bundan artıq? Görmürsən mən burnum sınıb nə vəziyyətdəyəm? Nərmin, gəl o sənə aparım. Bu ilə çıxıb getməyəcəksən də yəqin ki, Nərmin. Sən oyunla getsən, Nərmin. Nərmin! Rahat Nərmin evlənmə təklif elədi ya yox? Omurğası qırılıb. Bəli, vəziyyət ağırdır. Təəssüflər olsun ki, siz ödəməni etməsəz əməliyyata alınması mümkün deyil. Necə, elə şey olur? İxtiyar bizim yerimizi hardan bilir? İxtiyarında mənə elə gəlir ki, könlündən keçir ki, səninlə danışsın. Zəng elə ixtiyara, gəlsin aparsın sənin üstə. Nə var o sumkanın içində? Sən nə işin qab çantanın içində nə var? Ay can qardaş oğlu. Sən işin düşürdü. Nə qədər lazımdır? 5000. İxtiyar. Bax, qadın olurum, bu çanta əmanətdir. Yaxşı? Var ya bu. Nə olur la burada? Səsini ton aşağı sərət sənən qoyub qəra. Sataşmadıq, söz soruşdu. Nə deyirsən? Sən nə deyirsən? Ağlıyam mən, normaldır. Əlini sal aşağı. Başı gedir zamanı. İndi bildin çantanın içində. Ay, sumka. Muxtar. Qurban olaram, başqa söhbətə ehtiyac yoxdur. Fariz, biz çörək kəsmişik. Biz səndən pullar qazanmışıq. Sən bilirsən də, mənim əli əyri adamdan xoşum gəlmir. Xoşum gəlmir. Muxtar. Anamın qəbrinin anda olsun Malitiv. Uğurlayıblar. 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 Fariz, niyə boşluq yaratmısan ki? Tanımadığın, bilmədiyin adamı niyə götürmüsən yanına? Məni puxa salırsan, ha, oğraş! Muxtar, Allah'ın olsun kompensasiya eləyəcəm. Neyəsən? Kompensasiya eləyəsən. Mənə kompensasiya lazımdır. Fariz. Sumkanı uğrayanı tapırsan. Hə? Tapırsan. Özün bilirsən nə etmək lazımdır oyuna. Yaxşı. Sabaha kimi sənə vaxt verirəm. Mənim sumkam tapılmasa, başa düşdün Fariz. Başa düşdün Fariz. Başa düşdüm. Sumka tapılsın. Sumkamı tap gətir. Yaxşı Muxtar. Yaxşı. Knyaz bəy salam. Necəsiz? Nətərsiz? Özünüzü necə hiss edirsiniz?
Yaxşısınız. Analizlərinizin cavabı gəlib Knyaz bəy. Baxıram, müsbətə doğru irəliləyiş var. Belə getsə, bəlkə bir müddətdən sonra sizi evə də buraxdıq. Qızım ana. Qızınızı bugün görməmişəm. Yaxşı Knyaz bəy, mən gedim. Əgər nəyəsə ehtiyac olsa, mütləq tibb bacılarını çağırın. Yaxşı? Allah şəfa versin. İnşallah düzələcəksiniz. Nə oldu əmi? Sumkanı tapıb qaytarmaq lazımdır. Qoymursan da əmi, gedək verək polisə, tapıb versinlər. Polis onu bir günə tapası deyil də, ixtiyar. Onu, sumkanı da, oğurlayanı da tapıb qaytarmaq lazımdır bu günə, yaxşı? Narahat olma əmi. Olmaz bu gün, olar sabah, tapıb verərik də. Bir gün keçib ixtiyar. Biz o sumkanı bu gün axşam tapıb təhvil verməliyik. Əmi, taparıq, mən işlif qaytararam da, nə var ya burada? Sən sən deyirəm ki, sumkanı bu gün tapıb qaytarmaq lazımdır. Başa düşürsən? Sən ömrün boyu işləsən o pulu qaytara bilmərsən. Sən bilirsən onun içində nə qədər pul var idi? Sənin nəslindəki kişilər də işləsə qaytara bilməz onu. Eşitsən məni? Otu başına gedək tapaq o yeri. Pendiravoz. Nərmin salam. Əslində üz-üzə səndən danışıb söhbət eləmək istirdim bu barədə. Amma utandığım üçün, üzünə baxa bilmədiyim üçün söhbət eləyə bilmədim. Ona görə sənə səs atıram. Amma biraz uzun olacaq bu səs. Raufla bağlı hər şeyi sənə deyəcəm. Biz Raufla... Sən nətər adamsan, sən nətər adam. Mən sənə deyirəm ki, mən uşağımı görmək istəyirəm. Sən kimsən ki, bu qərarı verirsən? Öz başınasan, sən mənim uşağımı məndən gizlədirsən. Eybi yox, eybi yox. Bunların hamısını məhkəmədə də deyəcəm. Qoy görüm orada nə cavab verirsən. Qoy görsünlər nətər adamsan sən. Qoy görsünlər. Mən, az danı. Mən o uşağı səndən alım, sən də bax. Mən bütün pulumu xərcləyim vəkilə, sən də bax. Eləməsəm adım Bəhruz deyil. Cəhənnəm olur, cındırın nəsli kökü. Buraydı. Burayda. Bura bax, sən düş, adamlar axtar, mən də düşüm görüm bu tanışların zadı bəlkə obyektində kameraya düşür. Bugün o sumkanı tapmalıyıq. Bəs birdən tapmasaq? Başa düşmədim. Bildim. Əsl məsələ o deyil, əsl məsələ görmək ki, olmur hər gül dənmək, tənha bir ruş yellənmək, əsl məsələ görmək, hamımız bu gündəyik. Məsələ yaşayıb bilmək, yaxud oxuyub öyrənmək, əsl məsələ əylənmək, ziyanın hamısından dönmək, məsələ özündən getmək, ya da ki durmaq tərpənmək, əsl məsələ o deyil, məsələ səs eləmək, eşidib ucadan susmaq, özünə bəs eləmək. Oldum canbaz həyatın ipinə çarpaz, ayağım bitməz sirvən,
Hər dəfə olmaz çempion yıxılan boğulan başlar geridən. Xanalar qara ağ növbə əcəlin oynar daşlar yerinə. Yenə güc tapıram, gülürəm, yollar sevirəm. Attım pilates, birdən boğq ses. Rapsiz yemeğim bumbuz, rapsiz saatım tez-tez. Dönür ürəyim protez, hərəkət jestlər qratesk. Nə fərqi kimi protest, qaraladı hamımız eyni test. Hamısı eyni parça, eyni bez, hamısı eyni kü, eyni ses. Sosial şəbəkə pozdu beynimiz, elə bil yenə pisdi keyfimiz. Gördüm yuxular hamısını 100 yerə yozdum. Dedilər bu yenə hava soyuq olacaq, olsun. Bəzən işlər yolunda getmir dostum. Bəzən olur, bəzən olmur. Əsl məsələ o deyil, əsl məsələ görmək. Ki olmur hər güldənmək, tənha bir hoş ellənmək. Əsl məsələ görmək, hamımız bu gündəyik. Məsələ yaşayıb bilmək, yaxud oxuyub öyrənmək. Əsl məsələ əylənmək, ziyanın hamısından dönmək. Məsələ özündən getmək, ya da ki durmaq tərpənmək. Əsl məsələ o deyil, məsələ səsləmək. Eşidib ucadan susmaq, özünə bəs eləmək. Qırılıb təbiyyətin bam teli, sökülüb cəmiyyətin dantili. Vaxt irəliləyir sondan geri. Qolumda iz atar saatın yeri, tapılar cinayətin qan yeri, ağarar həqiqətin dan yeri. Bir mən var, o da məndən aralı, əqlim ipini qoparıb. Səbrim dənizə damırıb, yollan yollar odacaq çaparıb. Ana sumka. Nə sumka qaqa? Artist eləmə, harada sumka yerində? Mənim heç nədən xəbərim yoxdur qaqa. Bir dənə uşaq idi, gəldi bir dənə Nə uşağı? Nə ağıl danışırsan? Allah haqqı bir dənə sumkanı verdim, pulu götürdüm. Mənim heç nədən xəbərim. Kim verdi pulu? Bilmirəm, bir dənə uşaq idi. Hansı uşaq? Deyə o uşaq. İxtiyarsan sən? Hə. Bu sənə çatmalıdır. Bir dənəmi dedi ki, axtardığın şey məndədir. Mən getdim. Mənim 35 yaşım var da. Bunun aşağısı 20 ilin özüm tək tualetə getmişəm. Mən hələ belə tualet görməmişdim. Dəhşətdir, dəhşət. Müəllim, bir dənə nə olar, get baxdı ora. Boş-boş danışma otur yerində. Yox, sən qulaq mən də havayı söz danışmıram. Dəhşət tualetdir, möhtəşəm bir şeydir. Oturursan buranı nətər belə tutur, belə formanı alır. Sən mənim canım get bir dənə bax. Amma gedərsən 15 dəqiqə sonra get. Axmaq adamsan sən Kərim. Sən də heç əyləncən yoxdur. Mənə baxı, Nərminlə danışdın. O gündən sonra danışmamışıq. Heç zəng də eləməyib. Eləyib, mən götürməmişəm. Niyə? Mənim zəngimə cavab verməyən adam birinci gəlib məndən üzr istəyəcək. Ondan sonra baxaramışım, mən onu bağışlayaram, bağışlamaram. O mənim bilən işdir. Yamansan da sən. O qaşığı var, o qaşıqla ye onu. Bu nədir, bunu doldurub ağzın burnun batdı. Va belə. Qaşımı ye. Kərim, keçəcək kabinetə. Mən də location atım Nərmin gəlsin bu. Kabinetdə özüm söhbət edəcəm. O nə sən sakit dur, qarışma, yaxşı? Qaşı divanlı yerə hazırlada bizə. Ay arvad, indi zəng eləmişdin də, bu dəqiqə yığmışdın da məni. Aç da, bu nə xasiyyətdir bu arvadlarda.
Cəmil, salam, necəsən? Yaxşıyam, sağ ol. Cəmil, biz görüşə bilərik. Sənin işin var. Yaxşı. Mən bir dənə obyektə keçdim indi. Location göndərirəm sən. Kabinetdəyəm. Çatanda xəbər elə qarşılayın. Yemə. Ara gəlsin. Nə edirsən, nə alamınlar? Oradan varinə yeyirlər, ala. Ha, nə eləyim, ala rozetka verməyib də. Deyin təndir də versinlər sənə. Hədənə versinlər. Sən ala götür buradan yolunda arçılıq eləmə. Yaxşı olanlarını alar, acından öləmə, səhər tezləndən avar eləmirsən mənə. Başqa hiçbir şey yox da. Ola. Nərmin də mənə yazıb ki, ata əməliyyat olmalıdır. 10.000 pul lazımdır, verə bilərsən. Bədən şəkilləndirmə eləyir? Atası deyirəm, qatıqlama. Məndən bir 10.000 al, 10.000 başqa nə əməliyyat ola bilər? 10.000-ə bax bir dənə. Sən pul verən oxşurda. Yaxşı, Nərmin, problem yoxdur. Sən mən hesab nömrəvi göndər, köçürmə eləyirəm. Buna bax, sən nətər adamsan, hə? Nə isə nə ola? Atdın indi 10.000-i? Atıram indi. 50 manat istədim, bugün vermədin məndən. Nə üçün istəyirdin 50 manat məndən? Camaat əməliyyat olur burada, qaynatam düşür. Mən də hamama gedəcəyim də. Sən Allah, bas o knopkanı, bir dənə rozetka versinlər, kusmağım gəlir sənə baxanda. Nə bilim, nəyə basın? Bas o knopkanı. Nədir bu? 50 manat. At kartımı göndərərəm, yaxşı, bəsdir. İstəyi yerində, sən etibar yoxdur. Sən bayrağın yoxdur sən. Sağlıq, salamatçılıq, şükür Allah. Mənə bax, ev tərəfdə döyürsən. Nə vaxt gedərsən? Şeydir, nəniyə yığıram? Telefonu açmır, narahat qalmışam, səhərdən zəng yeri. Bir dənə qadan alım, gedəndə dəyə bilərsən, o bizə gör nə var, nə. Hə, qadan alaram. Yaxşıdırlar, yaxşıdır. Sən bir dənə onu həll elə danışarıq da qadan al. Yaxşı. Öpürəm, xəbər gözləyirəm. Sən də mən ancaq işini üşənirsən. Bilirəm, Cəmil, özürü say. Amma inan ki, çox vacib idi, çox lazımdır mənə. Yaxşı, dediyin kimi olsun. Buyur. Çox sağ ol. Sağ ol. Qaytaracam. Bəli, əmi. İxtiyar, mən qoyub hara getdin sən? Əmi, sumkanın yerini tapmışam. Vaxt azdır. Mən gedirəm ora. Gəmən götür tez. Bir yerdə gedək, Allah. Əmi, qadan alım, tapmışam sumkanın yerini, narahat olma. Axşam saat 11-də sumka ilə gələcəm sənin yanına. Yaxşı mı? İxtiyar, sən başa düşmüsən? Əmi, sonra. Bunun dediği yeri burası. Var oradadılar. Kimi görmedim. İxtiyar. Düz gəlmişsən, otur. Gəl, narahat olma, otur. Qafraz. Siz bugün yeməyinizi yaxşı yeməmisiz. Nəsə əlavə ürəyiniz istəyirsə, deyin gətirim sizə. Daha gecə bilməyəcəm, hə? O nə sözdür? İnşallah hər şey yaxşı olacaqdır. Biz necə pasiyentlər görmüşük. Qızım gəlir. Məhz mənə indi gəlmişəm. Nərmin də adı, qızım. Adını siyahıda görməmişəm. Amma yoxlayıb deyərəm sizə. Köşələ, o deyən kim olaydı? Necə? Anası öləndə demişdi ki,
Kaş onun yerinə sən ələydin. Yəni, doğrudan kaş mən ələydim. O sağ qalaydı. Allah eləməsin, o nə sözdür deyirsiniz? Ölüm gözəl nemətdir. Gəlin motivasiyamızı yüksək tutaq. Sağalma prosesimiz də sürətli keçsin. Səndən bir xahiş edirlər. Əlbəttə, buyurun, işdirəm sizi. Qızım Nərminlə əlaqə saxla. İndi səhiyyə baxıb əlaqə saxlayarıq. Nəsə lazımdırsa deyin, biz deyək. Ondan üzr istəməliyim. Tamam, əlaqə saxlayarıq, siz də danışarsınız. Hə, qaqa, çatdın. Qoca arvad da yəqin eşitmir. O qapı onsuz da açıq olur, çöl qapı. Aç gir içəri. Açıqdır. Deyirəm də, bir dənə gir içəri gör nə var nə. Kes. Çox gözləyici qaqa burada. Səbr ol, gələcək indi. Hanı sumka? Düz deyir də. Bu qədər adam gözlədərlər. Sən kimsən qaqa? Bu kimdir? Mən səni şəhərdə hamıdan yaxşı tanıyan adam. Yəni oradan Bəhrozu çıxsaq, Bəhrozu oradan tanıyırsan? Yəni ailə Zəf gəlir. Faris, açın. Səssiz al. Dedim, diqqət çəkməkdə şübhə yaramaz. Bir də 50 dəfə demişəm, mənim qonaqlarım olanda onları biraz hörmətlə qarşıla. Niyə yoxsa deyəlim? Otur. Nə lazımdır qaqa? Nə istəyirsən məndən? Ana bə sumka. Derdim bə buradadır. Mən? Səndən? Hə, sən. Sən kimsən, mən səndən nə səsliyim? Əzəblər, o yoxsun o. Zarafat edirəm də, niyə səbəşsən? Biz dostluq, həm dost kimi zarafat eləməyək, aratmayaq. Mən də dost da, mən heç səni tanımıram. Sən nədən tanırsan məni? Mən səni çoxdan izləyirəm. Məsələni izləyirəm. Göstərərəm. Sən farizlər işləyən vaxtda mən səni tanıyıram. Sumka hardadır? Mən Sumkaya görə gəlmişəm bura. Bu nə oyundur? Nə söhbətlərdir? Sumka hanı? Hara gedirsən? Narahat ol. Sumkaya çox belə bağlı olmayı. Sumka bu gün var, sabah yoxdur. Amma mənim kimi dostlarım həmişə... Sən mənim dostum deyilsən. Yaxşı, iyi. Sumka məndə. Olmaz ki. Hər şey belə otmadı. Özü görsən, qardaşın necə danyatqalı oğlandı. Biz pulumunu da asmamışam. Bizə niyə? Niyə? Çünki
bilirəm içində nə var. Sən bilirsən. Bana deyilir ki, sumkanın içine bakmayayım. Orada mı bilirsən? Bu Fariz ölür də, belə gizlin işlər görmək üçün də. Sən onu qızıldan da heç nə deməyib sənə. Nə qızıl? Mən sənə deyirdim də, güvənli adam deyil də. Bu Fariz güvənli adam deyil. Mən sənə deyim də, onun içində nə var? Mal. Mal yəni nətər? Mal heyvan? Hələ, 2 baş qoyun var burada, 2 baş inək var, bir də toyuq yumurta azar, belə bir şeylər qoyunlar. Zarafat öyle. Azdən nə saf adamsan ha. Çox saf deyə bu. Bu cür təmiz uşağı. Görüm necə. Nə mal olacaq. Narkotik. Nə narkotik? Nə danışsan sən? Kokain. Hə, nə ağzına gələr danışsan ha burada? Hə? Nə mal, nə kokain? Oyun qurursan ma burada. Fariz elə şey eləməz. Ağzına gələn danışma. Düzdür də. Fariz elə şey eləməz. Fariz Allah adamı da. Bəhruz yıl. Olsun. O qoymazlar da biraz sənə söhbət edəyək, bir dərd də şeydə. Sənə dedim, bax, onu səssiz at. 60'lı. 60'lı yox. At. Qardaşım, sən bilirsən bura niyə çağırmışam? Niyə? Sən mərd oğlansan. O dediyi tək gəl, tək gəldin. Heç bir hoqqa çıxarmadın. Çantayı bir dəfə də olsun açıb baxmamısan. Yəni, sən məqsədin odur ki, işvi görəsən, öz həyatını qurasan, öz ayağının üstündə dayanasan. Hə, bir də Nərmin var. Sənin səni necə çox istədi. Çünki sən mənə oxşayırsan. Mən sənin üstündən heç vaxt iş görmərəm. Fariz var ha. Tüfərən. Ona görə mənə bütün həyatım yanıb. İstəmirəm ki, sənin də həyatın yansın. Səndən qabaq bu işlərin hamısını mən görürdüm. Bu sumkaları mənə daşıdırırdılar. Düz gəlmir bu. Ağlanmaz belə. Mən nə bilim ki, sən düz danışırsan. Bəlkə mənə yalan deyirsən. Eşitsənmi bacıoğlu? Bizim işdə 2 qayda var. 1. Kəmər taxsın, cərm eləmsən. Biz məsuliyyət şirkətiyik. 2. Sumkalara baxmaq olmaz. Hə, bir də arada vicdanına fıxadın oy ver. Amma bu işdə 2 dənə qayda var. Yadında saxla. 1. Kəmər bağlıysan, narşın eləmsən. Yaxşı? Bax, biz məsuliyyətli şirkəti, özün də bilirsən də. 2. Çantaya baxmaq olmaz. Ona rahat olma bilməyəcək.
İndi inandın mı mənə? Mən başa düşmürəm. Başa düşərsən, hələ başa düşəcəyin çox şey var. Deməli, indi sən nə edirsən? Bu çantanı apar verirsən Farizə. Fariz bunu səndən götürəcək, yoxlayacaq. Dediklərimi də hərif bə hərif o tüfərana çatdırırsan. Bu sumkanı aparanda sumkanı götürüb için yoxlayacaqlar. Əgər desələr ki, içində nəsə dəyişdirilib, bir ki, qardaşın yalancıdır. Amma bir səs-küy çıxmasa, aşağı görürsən ki, bir dinlə. Sən mərd uşaqsan. Ona görə də mən səni incinmirəm. Amma indi sənin mənə bir borcun var. Məndən oğurluq elədiyinə görə. Sənin gözün açıb bu zibildən səni qutardığıma görə. Hə. Bir də bunu da götür. Bu niyə? Telefon versene. Ha, telefon yadlanır. Gəl hadi, bəxri üzülür. Nədir qaqa? İxtiyar. Mənə öldü. Mən kiməm, sən biləm. Belə ki, məntiqə sığan cavablar əntiqə. Necə ki, eyni yerdə bir də atın rəngidə. Yatanda gecə gözləmək ki, kimsə zəngidə. Soruş mən kiməm, tərkiməm. Elə bir dünya var ki, çoxdur bir quru ölümdə. Dilim nağıl dərin daxıl görən üçün zülümdür. Bu döngülər düyündür və yenə ad günümdür. Çünki mən dərd edən, olar da əvvəlki ağlım susardım incə pərdədən. Qovuşdu xeyli əkiz fikir çıxdı fərqli kəllədən. Örüncə bir gözəl mina dağıtdım incə pərbədən. Sanki mən tərk edən, elə bir dünya var ki ağrılardı bərkidən.